Seulun Han çayı boyunca körpülərdə intihara cəhdlər artır. Cənubi Koreyada siyasətçi kişilərin intiharlarının artmasında qadınlar günahlandırılır. Seul Şəhər Şurasının üzvü Kim Ki-duk bir hesabatda iddia edib ki, qadınların işçi qüvvəsində illər ərzində artan iştirakı kişilərin iş tapmasına və ailə qurmasına çətinlik törədir. O, ölkənin bu yaxınlarda qadınların dominant cəmiyyətə çevrilməyə başladığını və bunun kişilərin intihar cəhdlərinin artmasına qismən səbəb ola biləcəyini söyləyib. Cənubi Koreya dünyanın zəngin ölkələri arasında ən yüksək intihar nisbətinə malikdir. Eyni zamanda gender bərabərliyi üzrə ən aşağı göstəricilərə malikdir. Şəhər Şurasının rəsmi saytında dərc edilən hesabatda çay boyunca intihara cəhdlərin sayının 2018-ci ildəki 430-dan 2023-cü ildə 1035 nəfərə yüksəldiyi, kişilərdən ibarət olanların nisbətinin isə 65%-dən artdığı göstərilir. Seulun Yonsei Universitetinin psixi sağlamlıq professoru Son Gin Han münasibətində deyib ki, kifayət qədər sübut olmadan bu cür iddiaları irəli sürmək cəmiyyət üçün təhlükəli və ağılsızlıqdır.